Canavarlı Başkomandan, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Canavarlı Başkomandan, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Şuşa Azerbaycan'ın gözüdür. Her bir Azerbaycanlı için bu iftihar bir noktasıdır. Şuşa bizim medeniyetimizin, tarihimizin remzidir. Şuşa hamı için əzizdir. Ama tək Şuşa yok. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilmərik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilmərik, təsəvvür edə bilmərik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir və şəhərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.